Salam hörmətli izləyicilər, xoş gördüyü hər birinizi, hörmətli izləyicilər, buyurun, baxın, 500 ədəd SS satılır Bakıda, Məşdağada. Buyurun, baxın, hörmətli izləyicilər. 80% hörmətli izləyicilər, kəsmə gedəsi besələrdir. Buyurun, baxın, 80% kəsmə gedəsi besələrdir, yəni. Diri çəkləri hörmətli izləyicilər 1 kilo 300 qram. Təmiz ətləri 750 qram. Buyurun baxın. 500 ədəd beçədir, 3 aylıq beçələrdir. Çom hamısı bir yerdən satılır hörmətli izləyicilər. Seçmə satılmır. Videoya axıra qədər baxın. Maşallah olsun, hamısı da iynəsi, dəvəsi, dərmanı olunmuş beçələrdir. Tam sağlam beçələrdir, 80% kəsmə gedəsi beçələrdir. Buyurun baxın, maşallah olsun. Oruza baxın, super, super. Yeni deyirəm, 80% kəsb yiyə bilərsiniz. 500 dənəsini məsəl üçün deyirək, 400-ü rahat kəsb yiyə bilərsiniz. Bu deyirək, kəsmə gedəsi beçələr. Baxın, maşallah olsun. Buyurun, baxın, real alıcılar əlaqə yaratsın. Hörmətli izləyicilər, çom şəkildə 4300 manata deyilir. Real alan olsa, qiymətdə düzəlişmə yeri var. Yenə də zəng eləsiniz, ola bilsin, seçmədə satıldı.